Mən ansam yarmam ötürsən. Mən bir gözəl sənət oxucusu. Bu mininki qızlar duyu. Bu ikisi mənim qızlarım Şəvqiyyə, Şəmsiyyə. Bu bizim oyuninki məxfi gözəl sənət uyumuz. Gözəl sənət oxucusu bu sütun bilən adətdə mən rəsim çizish və qol hünərini yaxşı görməyəm. Biz birlikdə qol hünər qapaqlarını uyumuz. Yıldızlarını yasayımız, sen birlikte resim sayımız. Yılanlarını yasayan kodunlar resmi yıldızını yasayıştırır. Bunu biz halka konuştuk etken bir şey yapmıyor. Sen yapıyorum ki çatın bozu. Yani yapıyorum ki kalem de çatın bozu. Karanla bu minon çoğun kızım sığan resim. Karaşlı bu kişiye güzellik yok ataklıdır. Şəvqiyyə, Şəmsiyyə, gözünü yığışdırıb onunla bulam, hə? Mən pəncərini pişirək, tamaq yerə qalaqsızdır, hə? Mənim ayalım olsa siyasət oxucusu. Biz ikimizin nisbətən itqanda ballarının xoşal günüş tərbiyəsini qəbul qılışı intayın mühim. Məsəydin cıqraq yanla bulam, hə? Bəzilə qışdik yer dərsiniz, ha? Bulam sizin amucu mə? Ay, yeyi tərbiyəsini oxşaqdım. Oxşaqdım, hə? Çıqraq. Ügünüş intayın mühim. Lekin ballarınki təbiyyətini düşünüş, dünyanın düşünüşünü intayın mühim. Şunu biz əbdül bir qeytdən talalağı çıxıb dağlı paliyyət qılınız. Zatıda konki oxşaydı o, tozuğa. Mənə İlan qorması. Mənə qızıma bir tutturaq. Bu dağlı paliyyəti ballarının özgü boğan işəncisini üyüsürdü. Hem biz bir aylık işleri inak işle aldan cümerli günü tüzümüz.